diqqəti və yaddaşı gücləndirən, uşaqların zihni inkişafına böyük fayda verən qidaların nələr olduğunu sizin üçün araşdırdıq. Uşaqların inkişafı üçün düzgün qidalanmağın vacib olduğunu bütün ana-atalar bilir. Bəzi qidalar xüsusilə böyük funksiyalarının yaxşı işləməsini təmin edir və uşaqların məktəbdə diqqətinin artmasına, yaddaşlarının güclənməsinə kömək edir. Uşaqların gündəlik olaraq qəbul edəcəyi faydalı qidaları sizə məqaləmizdə təqdim edirik. Yumurta. Gündəlik qidalanmada mütləq yumurtaya yer vermək lazımdır. Çünki yumurta çox zəngin bir qidadır. Yumurta içərisində olan kolin, omega 3, yağ turşuları və sinkin köməyi ilə uşaqların diqqətini gücləndirir. Kolin xüsusilə beyin inkişafı və diqqət üçün vacibdir. Həmçinin kolin beynin bədənlə və digər orqanlarla əlaqəsini təmin edir. Balıq. Vaxtı-vaxtında balıq yemək beynin inkişafı üçün çox faydalıdır. Balıq tərkibindəki omega 3 yağ turşularının köməyi ilə beynin yaşlanmasının qarşısını alır. Uşaqların zehni inkişafı üçün böyük əhəmiyyətə malik olan balıq uşaqların problem həll etmə qabiliyyətini, diqqətini və yaddaşını gücləndirir. Qatıq. Qatıq uşaqlarda həm zehni, həm də sümük inkişafı üçün vacibdir. Həmçinin gündəlik qəbul edilməsi vacib olan qidalardan biridir. Tam yağlı, şəkərsiz, təzə qatıq beyin üçün hüceyrələrinin daha sürətlə informasiya ötürməsinə kömək edir. Eyni zamanda gözlərin inkişafına fayda verir. Uşağınız qatığı gün ərzində yeməklərinin yanında qəbul edə bilər. Yaşıl tərəvəzlər. Yaşıl tərəvəzlər tərkibində olan vitamin, mineral və antioksidantlar ilə beyni ən çox işlədən qidalardan biridir. Uşaqların beyin inkişafı üçün hər gün ən az bir porsiya tərəvəz və xüsusilə yaşıl yarpaqlı göyərtilər yeməyində fayda var.